Dəyərli izleyicilerimiz, bugün Çarpaz Sorğu verilişində sizinlə bərabərik və danışmaq istədiyimiz mövzu ictimai fəallar, siyasetçiler və onların ailə üzvləri haqqında yayınlanan intim xarakterli videolardır. Studiyamızda bugün mən Fərhad Mehdiyev, Şahin Cəfərli və hüquqşünas Ələsgər Məmmədlidir. Ələsgər bəy, xoş gəlmişsiniz studiyamıza. Xoş gəldik. Siz həm media hüququ sayəsində araşdırmalarınız var, həm də ümumiyyətlə ifadə azadlığı ilə bağlı araşdırmalarınız var. Media sayəsində çoxdandır işləyirsiniz. Ola bilsin ki, bu məsələ birbaşa media hüququ və media məsələsinə aid olmasa belə. Yayılma varsa media aid. Bəli, yəni ictimailik, kütləvilik burada var. Biz bunun sizinlə həm hüquqi, həm də siyasi tərəflərini danışmaq istəyərdik. İlk sualı mən danışdığım üçün verirəm Şahin bəyə. Şahin bəy başlasın. Yəni, ilk sual ümumi xarakterlidir. Yəni, siz bu hadisəni və ümumiyyətlə bu Azərbaycandakı bu xoşa gəlməz ənənəni necə qiymətləndirirsiniz və bunun qarşısını almaq üçün nələr edilməlidir? Bilirsiniz, bu artıq təəssüf ki, buna biz indi ənənə deyirik. Ənənə müsbət mənalarda ənənə ola bilər, amma indiki halda bu dərin uçurum davam etmə məsələsidir. Sistemli şəkildə bir neçə ildir, xüsusən siyasi oponentlərə yönəlik ya da media aktivistlərinə yönəlik, araşdırmacı jurnalistlərə ya da tənqidi düşüncə olan tərəfə yönəlik bu tip özəl həyata müdaxilələr və daha sonra onun həm internet resursları üzərində, həm də hətta zaman-zaman hökumətin lisenziya verdiyi qurumlar üzərində tirajlanmasını gördük ki, burada dərhal bu prosesin mərkəzləşmiş qaydada və mərkəzi iradənin təzahürü formasında ortaya çıxdığı göstərir. Bu, çox yanlış qiymətləndirirəm və üzücü qiymətləndirirəm. Çünki cəmiyyətdə bu tip şeylər güvənsizlik yaradır. İnsanlar hər biri məsumdur və eyni zamanda qorumasızdır. Dövlət strukturunun formalaşmasının təməl məqsədi o qorumasız insanları məhz o dövlət çətiri altında qorumaq, dövlətin gücü ilə qorumaqdır. Zaten o zaman dövlətə ehtiyac qalmazdı, əgər dövlət fərdləri qoruya bilməsə, fərdlər öz-özünə hərəsi bir tabanca bıçaq gəzdirib özünü müdafiə eləsə, istənilən müdaxilədən, o zaman dövlətə ehtiyac qalmazdı. Yəni dövlətin təməl funksiyası nədir? Pozitiv və negativ öhdəliklərdə hüquqlara qarışmamaq və eyni zamanda qorumaq. Və qoruma aspektinə baxanda, baxırsan ki, ora müdaxilə qorumur. Yəni, hadisə baş verdikdən sonra, bugün 4 gün keçibsə, hələ də prokurorluq rəsmi şəkildə açıqlama verməyibsə ki, cinayət işi başlayıb, çünki 156... Amma onlar deyirlər ki, bizə müraciət daxil olur. Yəni, Azərbaycan qanunvericiliyində 148-147 istisna olmaqla onlar xüsusi ittiham qaydasındadır. Digər hallarda müraciətə ehtiyac yoxdur. Bu, yəni, fakta görə cinayət prosessual məcəlləsində ki, mediyada yayılmaq... Amma düşünürəm ki, onlar xüsusi ictimai ittiham qaydasında gedir. Yəni, əvvəlcə, məncə o maddədə, yəni, bu cinayət məcəlləsində baxmaq, prosessual məcəlləsində baxmaq lazımdır. Düşünürəm ki, orada xüsusi ictimai ittiham qaydasında... Yox, prosessual məcəllədə prokurorun iş başlaması üçün əsaslar nədir? Bir, şikayət, dalım, hadisə olub, kimsə şikayət edib. Digəri, mediyada yayılma. Yəni, yayılıbsa artıq kimsənin müraciət etməsinə ehtiyac olmadan, əgər o prokuraturanın araşdırma dairəsinə girirsə, araşdırmalıdır. Bu, hüququn ən təməl fəlsəfəsindən biridir. Düzdür, konkret olaraq cinayət məcəlləsində elə müddəalar var ki, orada xüsusi ittiham qaydasında şəxs özü müraciət eləməlidir. Yəni, şikayətlə başlayır, amma ondan sonra şəxs şikayətini geri ala bilmir. Yəni, xüsusi ictimai ittiham qaydası. Amma ümumi götürəndə, bundan balonsuz da tərəfi elan elədi ki, hüquq mühafizə orqanlarına müraciət edəcək. İndi bəlkə də ediblər, bəlkə də. Bizdə burada bir məsələ var, burada dövlət zənni altında qalır. Məsələ bu deyil. Məsələ odur ki, çox ciddi şəkildə bu tip məqam, tutalım ki, hökumətə yaxın bir məmurun ya da siyasətçinin həyatına baş versəydi, indi bu 4 gündə yenə bu qədər susqun qalınacaqdı mı? Heç bir araşdırma olmadan, heç bir bəllidir də hər şey. Yəni, ortada bir çox cinayət var. Yəni, sadəcə bir video məsələsi deyil. Dünən yayılan bəyanatlardan sonra məlum oldu ki, etibardan sui-istifadə edib şəxsə, sui-qəstə qədər gedəcək də ona xüsusi zəhərləyəcək şeylər var. Yəni, bu həyatın, həm də insan həyatına İndi siz deyirsiniz, xüsusi təhlükə, ölə bilərdi, alergiyası bir məsələyə toxunmaq bilərsiniz. Deməli, bu həm də cinayət əməlinin üst səviyyəsidir. Əslində, dediyinizdə bu şəkildə dəstəkləyirəm ki, burada bir şəkildə dövləti zən altında qoyublar. Və buna görə də prokurorluq bu işi araşdırıb, yəni bu iş dövlətin üstündən bu şübhə varsa, onu atmalıdır. Həmin hadisə günü Milli Təhlükəsizlik strukturlarının, indi Dövlət Təhlükəsizlik Xidməti adlanır, 102 illiyinin qeyd olunduğu günüdür və bəzi iddialar var ki, məhz o quruma yönəlik bu komplo yaradılıb. Yəni, bir çox halda
işin içerisine baksanız, ta yani belə məsələlər aparıb nəyə çıxarır? Bəlkə də biz əlbəttə bugün üçün bunun gerçək sifarişçisini və eyni zamanda təşkilatçısını deyə bilməliyik, çünki biz araşdırma eləməmiş. Amma bizim deyə biləcəyimiz çox net şeylər var da, bu tip hadisələr olan kimi dərhal hərəkətə keçəcək qüvvələr var və bu tip məsələlərdə fərdi qorumalı olan tərəf var. Bu hökumətin hüquq-mühafizə orqanları və o baxımdan, siyasi baxımdan hökumət, hüquq-mühafizə orqanları da onu hökumət qarşısında sorumlu olduğu üçün onları hərəkətə keçirmə məsələsi. Çünki bugünə qədər bu tip videolar yalnız və yalnız hökumətin qarşısında olan yaxud mediada tənqidi fəaliyyət göstərən şəxslərə yönəldilir. Amma videolarla məhdudlaşdırmasa. Nümunə var mı ki, mən görməmişəm ki, o iddianı irəli sürmək üçün ən azından bir davranış olmalıdır. Burada şey dən vururlar əslində. Yəni xaricdə blogerlik fəaliyyəti ilə məşğul olub, yəni hakimiyyət qüvvələrinə bəli, təhqir və şeylər. Təhqir hüququ baxımından yol verilməzdir, harada olursa olsun. Və təhqir ifadə azadlığı çərçivəsində bəlli bir yerə qədər ictimai siyasi şəxslərin tənqid edərkən sərt tənqid məsələsində bəlkə qismən yol verilən ola bilər, amma yəni sırf ailə üzvlərinə yönəlik təhqirlər ki, onlar heç bir sorumluluq daşımırlar. Bu yol verilməzdir bir mənalı olaraq. Kimə qarşı olursa olsun. Kimə qarşı olursa olsun. Bizim daxili hüququmuzda bunun hətta cinayət məsuliyyəti var, amma beynəlxalq hüquqda da yenə də bunun mülki məsuliyyəti var. Yəni şəxsi hədəf alırsansa, onun şəxsi hüquqlarına, ləyaqətinə yönəlik hədəf alır və əsassız hədəf alırsansa, bir formada sorumluluq daşıyırsan, məsuliyyət daşıyırsan. Amma buradakı iddia çox belə deyim də yenə də əsassız iddiadır. Çünki Azərbaycanda mən xatırlamıram ki, söhbət konkret faktdan gedir də. Yəni bir video çəkiliş və servis olunması. Bu fakt. İndi orada kimsə nəsə danışa bilər. Burada da danışanlar var. Daha nə bilim geriyə baxsaq 20 il kuklalar verilişindən tutkunan hər cür şəkildə siyasətçiləri təqdir edib və dövlətin mediasında və yaxud da dövlətin istinzalaşdırdığı mediada bunu bütün cəmiyyətə servis eləyiblər. Yəni bu toxumu əkən yenə də belə baxdığımız zaman bu idarə etmə sistemi içərisindən doğmuş toxumdur. Yəni bugün üçün onlar uzaqlaşıblar, Azərbaycandan kənara çıxıblar alternativlər, amma əks təsir, əks təsir məsələsidir. Yəni vaxtı ilə bu metodu başlayanlar sonra bunun onlara qarşı da tətbiq olunacağını təxmin etməli idi. Hə, yaxşı şey deyil, mən bir mənalı olaraq heç bilmirəm də nə yayırlar. İndi siz dediniz, amma məsələn, mən təəssüf ki... Yuxarıcı ki, bıçaqlama məsələsi hələ bundan da bağlıdır. Hə, ola bilər ya, amma heç bir halda hökumət, xüsusən də təmsil elədiyi dövlət gücü, dövlət bilirsiniz, dövləti vətəndaş durdura bilməz. Dövlətin struktural olaraq yalnız öz içində güclərlə kontrol olunur. Yəni, tutaq, məhkəmə gücü ilə, yaxud da qanunverici icra münasibətlərində. Fərd çox qorumasızdır dövlət gücü qarşısında. Və fərdə yönəlik prosesə dövlətin gücünü qatmaq və ya əməliyyat qurmaq, yaxud da onun resurslarından istifadə etmək, ya da hərəkətsiz qalmaq, onu araşdırmaq üçün heç bir halda yol verilən deyil. Və amma bu cəmiyyətdə birgə bərabər yaşamda hökumətə olan, dövlətə olan güvəni ciddi şəkildə sarsılır. Amma bilirsiniz, dövlət qurumlarından bəziləri artıq deyiblər ki, bu bizim məsələn, yəni bizə aidiyyəti yoxdur bunun, biz eləməmişik deyib, üstünə atmağa çalışır. Amma dünən mənə eşitdim, üçüncü bir video yayıblar. Yəni, əgər bu davam edirsə və buna da müdaxilə yoxdursa, yəni biz axı dövlətin bir öhdəliyi də bizi qorumaqdır, vətəndaşları qorumaqdır. Onu deyil, hər kəs istədiyi, xoşu gəlməyənin bir formada mərhəminə müraciət edər, girər intimini, bir yerdə yaymağa başlayar. Yəni gözləyim ki, heç kəs də müdaxilə, hər gün biz porno mu izləyəcəyik? Yəni ümumiyyətlə burada hakimiyyətin mövqeyi çox önəmlidir. Amma hakimiyyətin reaksiyasında biz bir aydın bir mövqe... Mən istəyirəm, hakimiyyətin reaksiyası harada görmüşsünüz siz? İndi deyim, bir qrup siyasi partiya sədri müraciət eləmişdi prezident aparatına səhv eləməmsə. Ya prezidentin özünə, dəqiq bilmirəm. Oradan da Pənah Hüseyn vasitəsilə bir cavab veriblər ki... Yəni, Pənah Hüseyn rəsmi dövləti təmsil edən adam deyil, alternativ bir partiya. Yəni, aydındır. O, elə yəni, o... mən bu hökumət bu reaksiyanı göstərib deyəndə ilk baxdım, görüm prezident administrasiyası mətbuat presilizi var mı? Yoxdur. Azərtajda var mı? Yoxdur. Yəni, yox olan bir şey üzərində niyə yəni, burada da qəribəlik olur ki, niyə məhz Pənah Hüseyn vasitəsilə bu mesajı satdırmağa ehtiyacı hiss ediblər? Yəni, özləri qısa bir rəsmi açıqlama yayıblərdilər ki, Azərbaycan hakimiyyətinin bu hadisədə heç bir əli və rolu yoxdur və biz bu olayı qınayırıq və hüquq-mühafizə orqanlarında dəvət edirik ki, bu faktı araşdırsınlar. Amma belə bir açıqlama biz görmürük. Niyə görəsən? Mən Şahin bəy, bu məsələni əvvəla
Pənah Hüseyin bir siyasetçidir ve istənilən məsələyə münasibət bildirə bilər. Hətta biraz da ümumi gözləntilərini de dilə gətirə bilər. Ama bu resmi şekilde hükümete bu meseleyi hiçbir tek dünən Daxili İşlər Nazirinə yönetmişler. Onlar da dedi ki bizim məlumatımız yoxdur belə işlə ve bize müraciət olunmuyor. Budur yani hükümetin resmi mövqeyi, Daxili İşlər Nazirinin mövqeyi. Bu cür mövqeyi de şübhələrə əsas veren bir mövqeyi. Yani elbette ki en ciddi mesele, hatta bu hiçbir şey olmasa belə kime karşı yönelib baktığımız zaman hükümet 2013-cü ildə prezident namizədi olan və ikinci ən çox səs alan bir namizədin ailəsinə yönəlib. Dolayısıyla bunun siyasi tərəfi avtomatik olaraq o hükümətə bir sorumluluq yaradır ki, mənim rəqibimə yönəlmiş, rəqibin ailəsinə yönəlmiş bir hadisə üçün mən daha özünə yönəlib yani. Qızı üzərindən özünə yönəlib. Bəli, şəxsə yönəlmiş, ailəsinə yönəlib, amma yani hədəf əslində özüdür. Hə belə olan halda hökumətin bir öhdəliyi yaranır bunu açıqlamaqla bağlı. Yəni bu qədər 4 gün, 5 gün keçib hələ də rəsmi şəkildə siyasi ağızlardan lap belə Yeni Azərbaycan Partiyası rəqibidir də, yəni onu da qorumaq öhdəliyi var. Axı hökumətdədir bu gün. Sabah yer dəyişə bilər. O zaman o da həmin o vəziyyətdə qalacaq. Yəni bu aspektdən mən düşünürəm ki, sadəcə bəlli bir siyasi müxalif güclər deyil ya da müstəqil güclər deyil. Eyni zamanda hökumətin özü və siyasi partiyası bu məsələyə ciddi şəkildə bu cinayəti qınayacaq açıqlama verməlidir. Burada bir önəmli məqam da var, siyasi məqamdır. Bəlkə də sizə ünvanlamaq bilmirəm nə qədər düzgündür. Hal-hazırda yəni ölkəmizdə vəziyyət məlumdur. Bir siyasi rəqabət mühiti yoxdur, siyasi mübarizə getmir. Bir seçki kampaniyası deyil, hətta seçkilərin də necə keçirildiyi hamımıza məlumdur. Hakimiyyət çox rahat şəkildə bu seçkiləri istədiyi şəkildə keçirir. Yəni burada, məsələn, müxalifət liderini, liderlərindən birini gözdən salmağın hakimiyyət üçün lazımlılığı nə qədər vacibdir? Yəni buna niyə ehtiyac duysunlar ki? Məsələn, seçki kampaniyası olsaydı və Azərbaycanda da az çox normal seçki keçirilsəydi, tutaq ki, Cəmil Həsənlinin doğrudan da prezident seçilmək imkanları, şansı olsaydı, onda bəlkə də bunu anlamaq olardı ki, rəqibi gözdən salmaq, nüfuzdan salmaq üçün bu cür üsullara ehtiyac duyulur. Bizdə belə bir hakimiyyət üçün belə bir təhlükə olmadığı bir şəraitdə hakimiyyət niyə buna ehtiyac duysun ki? Əvvəla, yəni bu hakimiyyət eləyib sualı, yəni hakimiyyət eləyibsə niyə buna ehtiyac duysun? Bunun üzərində danışmaq çox belə utopik olar. Amma biz istənilən halda Azərbaycan keçmişinə baxaraq hadisələri qiymətləndirə bilərik. Azərbaycanda bu tip hadisələr qarşı tərəf güclüdür deyə olmur çox vaxtı. Çox vaxt gündəmi dəyişmək üçündür. Yəni konkret olaraq bu tip faktların gündəmə gətirilməsi mən deməli öz yaddaşım baxımından son 20-25 ili xatırlayıram və aktiv ictimai xüsusən sferada olmuş adamam. Bilirəm ki bu tip hadisələr təsadüfən olmur. Hökmən gündəmə bir hadisə oturur və gündəmə oturan hadisəni unutturmaq üçün daha böyük bir hadisə gündəmə gəlməli olur. Belə olan halda yalnız o ilkin hadisə unudulur. Azərbaycanda son günlər gündəm nə idi? Xaricilərin gəlib ov eləməsi ciddi şəkildə onları, biraz toplumda ciddi narahatçılıq yaratmışdı. İkinci önəmli böyük dalğa tərtər hadisəsi və o ətrafda baş verən cinayətlər, xüsusən işgəncə faktları, xüsusən öldürülmə, məhkəmə önünə çıxmadan, pəncərədən atılma, əli bağlı şəkildə və s. Yəni çox ciddi hadisələr baş verib və bunlar hələ hüquqi qiymətini tapmayıb. Bu da gündəmə oturdu. Hə, bu hadisələr gündəmdəykən gündəmi bunu müzakirə eləmək dalğavari biraz da bu tsunami effekti yarada bilir. Gedərək artan bir güc. Təbii ki, kimə yönələcək? İlk növbədə bunu araşdırmalı olan, buna yol verməli olmayan tərəfə yönələcək. Bu da hökumətdir. Bu aspektdən alternativ bu tip gündəm yaratmaq zaman-zaman olur. Bu bilinçli və ya bilinçsiz, bunu birbaşa hökumət mi edir, yaxud da hökuməti sevən qüvvələr mi edir, yaxud da hökumətin kontrolunda olub, amma eyni ilə Çovdarov hadisəsi kimi, Hacı Məmmədov hadisəsi kimi, qurumların içində olub, amma siyasiləri həm də hədəf altına alıb, ipotek altında tutmaq istəyən iradə ola bilər, necə ki Türkiyədə oldu və s. Yəni, bunu bir mənalı olaraq hökumət eləyib deyə bilmərik. Amma hökumətin burada bir mənalı eləməli olduğu nədir? Araşdırma. Nəticəyə getmək və toplumu ikna edə biləcək nəticələr ortaya qoymaq. Kimdir ortada bəllidir, şəxsiyyəti artıq bəlli oldu, harada baş verib bəllidir yeri. Eyni zamanda onun şəxsiyyəti də bəlli oldu, şəkillər də paylaşıldı. Yəni konkretdir, artıq burada
Biz bunu araştıra bilmərik, başka ölkədə yaşayır, üçüncü qüvvələr eləyib, Rusiya eləyib, Ermənistan eləyib, İran eləyib. Yəni gəlmişəm, o versiyada var ki, var da, yəni, Rusiya xüsus xidmət orqanları ölkədə vəziyyəti qarışdırmaq üçün. Eyni ilə, yəni ben ona göre. Bunu yayırlar qəsdən. Yəni bütün halda çox net şəkildə əlində bir ipucu var. İpucu zərər çəkəndən hərəkət eləyib, digər bağlara gedib çıxa bilmə. Çünki bu konkret olaraq münferit bir hadisə deyil, qəfildən partlamış bir olay deyil. Bəlli bir uzun müddətli bir şeyə dayanır. Yəni azı 3-4 aylıq bir belə deyim də indiki bizim hüquq dilindən desək əməliyyata dayanır. Yəni bütün bunları aşkara çıxarmaq isə bir tərəfin görəvidir. Yəni biz burada danışırıq, niyə danışırıq? Çünki bizi ikna edici informasiya yoxdur. Bizi ikna edici hərəkət yoxdur. Toplumu sakitləşdirici və bu tip məsələlərdə biraz rahatladıcı, bundan sonra artıq insanların intim həyatına, özəl həyatına hər hansı bir siyasi düşüncəsini durdurmaq üçün müdaxilə olmayacaq əminliyinə getmək üçün konkret olaraq ikna edici hərəkətlər lazımdır. Bu hərəkəti də yeganə güc edə bilir. O güc ki, əlində imkan var ki, insanların bütün danışığını izləsin, telefon rabitəsini izləsin, hərəkət direktorasını izləsin, gedib özəl məkanlardan kamera görüntülərinə baxsın, hansısa mağazalardan nə alınıbsa onun kodunu görsün və s. Yəni bu çox rahat şəkildə bir hüquq mühafizə orqanının işidir, araşdıracaq, qoyacaq ortaya. Yəni, burada hansısa nə bilim, çətin bir tapmaca yoxdur. Yəni, burada insanlar burada da bəllidir. Hətta nə bilim, şey kimi, məlumdur. İndi Azərbaycanda bu problem də var da. Baxın, 2005-ci ildə yenə gündəmdə ayrı bir məsələ varkən bomba kimi düşdü Elmar Hüseynovun qətli məsələsi. 16 il keçdi. 16 ildən sonra bugün üçün hələ də 2 dənə şəxsiyyəti məlumdur ki, cinayətdə iştirak eləyib rəsmi olaraq Tahir Xubanovla Teymur Əzəliyev. Amma ortada nə onların ölkəyə gətirilməklə bağlı rəsmi şəkildə Gürcüstan hökumətinə müraciət var, nə onların birinin səfərlərində uzaqdan müsahibəsi alınıb, daha doğrusu sorğusu olub, digər ümumiyyətlə tapılıb, ortaya çıxarılmayıb. Amma bu ta 14 il bundan öncə də həm də vicdan məsələsiydi hökumət üçün ki, bunu cinayəti tapacaq. Çünki arxasında güclər var. Hə, bəlli bir müddətdən sonra Hacı Məhmədov çıxdı, dedi, mənim adamlarım eləyibdir. Hacı Məhmədov da təbii həbsdəykən öldü. Yəni, burada çoxlu suallar qaldı ortada. Yəni, biz ikinə ola bilmədik. Bir jurnalist öldürüldü, 6 aylıq körpə uşağına yoğurt aparırkən pilləkəndə güllələndi evinin girişində. Hə, burada dərhal toplum nə istər? Bu tip məsələlərdə hökumətin aktiv hərəkət eləyib, hüquq mühafizə orqanları aktiv hərəkət eləyib, cinayəti istər sifariş verənlər, o dönəm üçün də deyirdilər, xaricdən sifariş var, filan var, hətta iştirakçıların vətəndaşlığı, Gürcüstan vətəndaşlığı oldu, iddia olundu. Yəni, indi mən iddia deyirəm, çünki sübut olmuş məhkəmə qərarı yoxdur. Amma paralel bir hadisəni xatırladım. İndi daha 2-3 gün öncə istintaqı yekunlaşdı. Elmar, yenə Elmar Hüseynovun adaşı Elmar Vəliyev. Hökumət təmsil edirdi. İş başındaykən biri çıxdı, küçənin ortasında, binanın qabağında ona güllə attı. Ona güllə attı. Biz nə etdik, nə gördük hökumətdən? 12 nəfər cinayətə cəlb olundu bu prosesə. İkisi heç məhkəmə önünə çıxarılmadan güllələndi. Yəni, hətta onların suçlu olub olmadığı məsələsi sual altında qaldı. Çünki Konstitusiyanın 63-cü maddəsi deyir ki, hər kəs məhkəmə qərarı olmadan məsumdur. Təqsirsizlik prezumpsiyası. İkisi orada birinə ömürlük həbs istənir bugün. Digərlərinə toplam 9 nəfərə 172 il. Yəni, amma Elmar Vəliyev həyatdadır. Hərəkət eləyir, ondan sonra ailəsinin yanındadır. Yəni, Elmar Hüseynov kimi artıq torpağın altında da deyil. Bir cinayətin 16 ildir törədiciləri bəlliykən hansısa formada məsuliyyətə cəlb olunmur. Amma digərində bir adam bir güllə atır, amma 12 nəfər bu prosesin içərisində tutulur, gətirilir, sorumlu istintaqa cəlb olunur. Hətta orada işgəncəyə məruz qalır ki, görüntülər var və s. Yəni, burada artıq çıxır bir başqa problem. Konstitusiyanın 25-ci maddəsi deyir ki, hər kəs bərabərdir qanun qarşısında, məhkəmə qarşısında, hökumət qarşısında. O zaman zərər görənin biri hökumətdən olanda bütün resurslar onun nəticəsinə yönələ bilir. Zərər görən hökumətin qarşısında olanda
bizə müraciət olunmayıb, xəbərimiz yoxdur deyil. Burada da artıq yenə cəmiyyəti ikna edəcək bir davranış deyil. Bu da ciddi şəkildir. Ələsgər bəy, Xədicə İsmayıllə bağlı Ruh Məhkəmə öz qərarını verdi. Və hər halda orada 8-ci maddənin pozuntusu müəyyən etdi konvensiyanın ki, o da şəxsi həyatının toxunulmazlığıdır. Və səbəb də o idi ki, əslində demədi ki, bunu hökumətin maddə ki, hökumət bunu effektiv araşdırmadı. Bəli, hökumətin zaten biz də o funksiyasından danışırıq. Bax, bu məsələ də məncə sanki effektiv araşdırılmayacaq kimi görsənir. Bundan sonra Avropa Şurası qurumlarında Azərbaycanda belə şeylər yaranması inzibati praktikadır kimi bir qənaət yaranmaz mı? Əgər belə şərhsə. Bilirsiniz, dünənlərim təsadüfən səfərimiz Avropa Nazirlər Komitəsi bir statistika açıqladı. Yəqin ki siz də gördünüz. İndi izləyicilərimizlə də paylaşaq. Azərbaycana toplam yanılmamsa 279 falan qərar olub. Bunun 237-sində problem var icra ilə bağlı. Yəni Avropa Məhkəməsi qərarlarının böyük əksəriyyəti müxtəlif orada üçlü bir şey var da icra mexanizmi var. Yəni həm zərər görənin kompensasiyasının ödənməsi, həm onun hüquqi pozan varsa ona yönəlik hüquq addımlarının atılması, həm də hansısa qanunvericilikdən doğubsa, o qanunvericiliyin dəyişərək ümumiyyətlə bir daha başqasına zərər verməməsi. Yəni bu üç addımdan biri atılmalıdır. Və konkret olaraq 230-dan çox işin, 30, hətta 237 işin nəticəsi hələ də havada asılı qalırsa, bu zaman əlbəttə ki, o effektiv araşdırma deyil. Hətta effektiv araşdırmanı Avropa Məhkəməsi təşviq edir, pozuntunu tanıyandan sonra belə hərəkət etməmə. Bu artıq qəsdi davranış olur. Yəni biri var ki, tamam, yəni hüquq mühafizə orqanına gücü çatmayıb. Yaxud da gedib dəlillərə çatıb. Mümkündür də, yəni 100% heç bir cinayət açılmır. Cinayət faktlarının araşdırılmasına dayanan Daxili İşlər Nazirliyinin statistikasına baxırıq, 96%, 97% cinayət açılıb deyil. Hə, bu o 3%-ə düşə bilər də, gedib ora çıxan işlər tutalım ki, açılmayıb. Amma daha sonraki məqamda addım atmalı olduğum çox net şeylər var ki, bunlar artıq cinayətlə bağlı deyil, konkret olaraq bilinir kimdir, doğru araşdırmayıb ya da kim mane olubdur. Bundan bağlı hansı tədbir görülüb. Yaxud da hansı qanunvericiliyi tətbiq edərkən bu baş verib. Tutalım cinayət məcəlləsinin 147-ci maddəsi. Böhtan. Hə, o zaman niyə bunu dəyişmirsən ya da bunu niyə daha hafiflətmirsən, tam tərsi gedirsən parlamentdə cinayət cəzasını biraz da artırırsan, əlavə də element qoyursan. Sonra xüsusi ittihamın üzərinə bir də ictimai ittiham qoyursan ki, sosial media doğrusu ictimai ittiham deyil, xüsusi ittiham deyil. Demək istədiyim budur ki, yəni hökumətin bununla bağlı öhdəlikləri, əhdinə və vəfa məsələsi, təəssüf ki, çox net şəkildə onu göstərir ki, çox da, belə deyim də, nikbin deyil Avropa Məhkəməsində və Avropa Şurasında olma və nə zaman ip qırırlar, qırırlar kimi davranırlar. Yəni, yekun olaraq görünən budur. Düzdür, istisnalar var. Məsələn, İlqar Məmmədov işi bu baxımdan müəyyən mənada gec də olsa, yekun olaraq yekunlaşmış işlərdən biridir. Amma ümumi götürəndə təəssüf ki, indi Xədicə İsmayılın 8-ci maddə ilə bağlı, sonra 13-cü maddə ilə bağlı, o 6-cı maddə ilə bağlı effektiv araşdırılmama məsələsi, şəxsi həyata müdaxilə məsələsi Avropa Məhkəməsi tanıdı. Amma biz o Avropa Məhkəməsinə gedənə qədər biz əmin idikmi ki, bu doğru araşdırılacaq? Yox. Nədən? Çünki prosesin iştirakçıları və bütün ipucuları onu göstərir ki, bu rəsmi qurumların iştirakı ilə baş verib. Nə bilim, rabitə işçisi ilə, poçt işçisi ilə filan filan. Ya bunlar əgər prosesə öz başına qatılsaydılar, zaten dərhal onların işdən çıxarardılar, həbs eləyərdilər, çünki şəxsi həyata müdaxilə var filan filan. Amma bunlar olmayıb. Olmadı. İndi bugün üçün də bu eyni şey baş verir. Yəni hadisə baş verib, fakt var, cinayət əməli var, şəxsin özəl həyatına çox açıq şəkildə müdaxilə var, etibardan sui-istifadə etmə var, şəxsin hətta risk, həyatını, yaşamını risk altına qoyacaq zəhərlənmə hadisəsi var, çünki onun allergiyası varmış və s. ona tərs effekt verib, öldürə də bilərdi. Yəni bu artıq həyata qəsd məsələsidir, sadəcə şəxsi həyata qəsd məsələsi deyil, yəni yaşam hüququna qəsdi. Bütün bunları əgər araşdıramayacaqsa, yenə də elə ümumi gündəmdə biraz müzakirə olunub gedəcəksə, eyni şey nəticə itibarilə 3 il sonra Avropa Məhkəməsində eyni qənaətə gəlinəcək ki, effektiv araşdırılmayıb və burada yetərincə əlində olan resurslardan istifadə olunmayıbdır cinayət ortaya çıxarmaq üçün. Amma deyirsiniz ki, bu gündəmi dəyişmək üçün də törədilmiş ola bilər. Hə? Yəni, tək yeganə, indi Şahin bəy çox obyektiv bir sual qoydu ki, onsuz hökumətin indi imici yaxşıdır, Qarabağ zəfəri qazanıbdır və bunu elan eləyir. Kifayət qədər, həqiqətən, yəni siyasi bir sorğu keçirsəniz, hökumətin digər siyasi güclər baxımından baxsaq, hər halda reytingi
nisbi olsa belə yuxarıdalar. Yəni təbii onun o ayrı-ayrı şəxslərin reytingi daha yüksək ola bilər. Yəni ehtiyac yoxdur ilkin baxanda. Amma bu baş verir. Görürsən ki ehtiyac yoxdur. O zaman da o zaman başqa arqumentlər qalır. Gündəm dəyişməyə, o dünənki gündəm kimə sərf eləmirdi. Yəni o zaman onları qazmaq olar. Eyni zamanda biraz daha dərinə gedib. Azərbaycanda bu milli barışıq və milli belə deyim də həmrəyliyi dağıtmaq kimə sərf eləyə bilər? Ki bu da var işin içində tutalım. Kənardan güc baş veribsə, qarşılıqlı olaraq tərəflər arasında zidləşmə olsun, inamsızlıq olsun və bir-birinə daim düşman mövqedə dursun. Bunu təşviq eləyəcək tərəflər varmı? Təbii ki var kənardan. Hə bütün bunlar hamısı nədir? Araşdırılacaq şeylərdir. Bunlar hamısı ehtimallardır. Və bu ehtimalları ancaq və ancaq obyektiv bir istintaq, o istintaq bugün üçün başlasa kimləri ora çəkəcəyi bəllidir. O kimlərin bağları haraya gedib çıxır, o da bəllidir, araşdırıla bilir. Ha o zaman çıxacaq ortaya. Yetər ki bir topluma ikna edici bir araşdırma və şəffaf bir araşdırma. Bəlkə o araşdırma müəyyən risklər doğura bilər və bundan hakimiyyət dairələri çəkinir. Bilirsiniz, o zaman bütün məsuliyyət vəbal qalır hakimiyyətdə. O zaman da mən eləmişəm olur, bitir gedir yəni. Yəni tutaq ki indi belə yəni o istəyən ola bilər amma o zaman da yeganə sorumlu kimi hakimiyyət olacaq. Yəni belə bayaq da qeyd elədim. Belə ehtimallar irəli sürənlər var ki, xarici xüsusi xidmətlər ölkə daxili vəziyyəti qarışdırmaq üçün bu cür üsullara əl atırlar. Ola bilər ki, yəni bizim hakimiyyətdə bu məsələn kökünə ona görə getmir ki, bu məsələ ortaya çıxsa, onda həmin dövlətlə o zaman həmin xarici güclərə imkan verirsən ki, bundan sonra da istədiyi zaman bu ölkənin içində istədiyi əməliyyat keçirsin. Yəni heç olmasa onu təmizləməlisən. Yəni aydın heç olmasa o uzantıların halda siyasi məsuliyyət bizim hökumətimizdə. Yəni siyasi və hüquqi məsuliyyət bir məna olaraq hal-hazırda o tərəfdədir. Amma yəni siz deyən kimi tutalım mən başa düşürəm. Hamı bilir ki Bakı İskəndər raket atıldı həmin gecə. Gecə saat 2-də havada partladı və s. Amma rəsmi şəkildə biz demədik biz İskəndər atıldı. Nədən? Çünki Rusiyanın qarşısını almaq istəmirdi Azərbaycan. Bunu başa düşürəm. Amma anlama bilirsiniz də təbii ki. Anlama indi nəticəni çıxardanda məlum oldu ki sadəcə bura deyil bir neçəsini atıblar. O cümlədən Şuşaya da atıblar. Yəni nəticə itibarilə burada hökumətin davranışını başa düşmək olar. Rusiya ilə münasibəti pozmaq istəmir, amma bu gün üçün də ortaya çıxarır ona görə ki, artıq dur demək istəyir də. Yəni hər halda ya da nə bilim alternativlərinə demək istəyir ki, bu silahı önləyəcək, silah mən də almalıyam. Yəni bunu da başqa səbəb. Amma sizin dediyiniz məqamda çox birincisi cəmiyyəti rəncidə edəcək və cəmiyyətdə dövlətə, hökumətə olacaq inamı sarsacaq. Eyni zamanda hüquqa olan inancı sarsacaq. Bir hadisə baş verir. Bu sıradan bir hadisə deyil. Yəni düz deyil, sıradan bir cinayət kimi baxa bilərsiniz. Amma bunun bir siyasətçiyə yönəlməsi, bunun məsum insanları özəl həyatına sui-istifadə edərək girmə məsələsi, bunun eyni zamanda başqaları üçün təhlükə yaratması, məsələn mən burada danışıram, mən rahat danışa bilər miyim? Yaxud da başqa bir siyasətçi rahat danışa bilər mi? Sabah o da bənzəri bir sevdiyi adamla bağlı, ailə üzvü ilə bağlı, övladı ilə bağlı bu cür sınağa çəkilməyəcək. Bu ciddi narahatçılıq yaradır. O toplumda hər kəs rahat yaşama duyğusunu itirmiş ola bilər. Ona görə buradakı məqamda əgər bu xarici güclər və ya kənardan baş veribsə, dərhal araşdırılmalı və bunun məsulu olan bütün tör töküntüləri konkret olmalı yerdə olmalıdır. Bir də bu axırıncı məsələdir bir toxunaq. Bu cür hadisələr artıq sıx-sıx təkrarlanmağa başladı bizdə. Sıx-sıx demək olur da bundan əvvəl başqa ictimai fəallarla bağlı yazışmalar çıxmışdı. Bu cəmiyyətin əxlaqi qavrayışlarını necə təsir göstərəcək? Bilirsiniz. Mən düşünürəm ki, bu yozlaşdıracaq. Bu biraz dərin mövzudur bu, əslində. Bu biraz adiləşdirəcək yəni insan. Bunlar bu əslində deyim ki, sizə sanki adiləşməsi zərərlidir yoxsa zərərli faydalı? Zərərli olacaq yəni. Əslində burada sanki ilk görünüşdə hansı əxlaq normasını qeyd qorumaq istəyənlər bunu servis eləyir. Amma görürsünüz ki, təbii ki, bunun niyyəti o deyil də, bunun niyyəti başqadır. Niyyəti siyasidir, odur, budur, budur. Və fikirləşin ki, axırda bu ona gətirib çıxardacaq ki, ümumiyyətlə insanlarda bu əxlaq eroziyasına gətirib çıxardacaq, xalqın əxlaq eroziyasına gətirib çıxardacaq. Belə bir təsir olacağını düşünürsünüz. Bir məqamda mən qeyd edeyim. Aha. Mən düşünürəm ki, yəni bizim insanlarımız bu hadisələrə biraz soyuqqanlı yanaşmalıdır. Yəni necə? Məsələn, biz müxtəlif fikirlərə rast gəldik də, düzdürmü hadisə ilə bağlı? Xanımı qınayanlar, atasını qınayanlar, hətta belə fikirlər tez-tez təkrarlandı ki, tutaq ki, övladını idarə eləməyən bir insan dövləti necə idarə eləyə bilər? Yəni bizim insanlar anlamalıdır ki, burada söhbət
Əvvəla yəni subay bir insandan gəlir, düzdürmü? Yəni evlilik münasibətləri olmayan, kiminsə qarşısında bir öhdəliyi olmayan, müstəqil və yetkin bir insanın özəl həyatından gəlir. Yəni burada qeyri-adi, burada əxlaqa zid heç bir şey yoxdur. Onun verdiyi açıqlamalar vardı. O da nə idi ki, yəni bu insan daha əvvəldən tanış olub, bəli, evlənmək sözü verib, bəli, üstəlik elə şəkilləri filan göndərib eləyib, aha. Bu bir, ikincisi də yəni 38 yaşında mənim övladım varsa, mənim də 70 yaşım varsa, mən nəyə görə onun həyatına cavabdeh olmalıyam? Mən nəyə görə onun həyatının hər anını nəzarətdə saxlamalıyam? Yəni belə bir şey yoxdur. Yəni insanlar biraz bu məsələyə ayıq yanaşsınlar. Mən onu istəyirəm. Əvvəla Fərhad müəllimin dediyi məqam ki, bu əxlaq eroziyası yaradarmı? Bundan öncə də Azərbaycanda toplumda ciddi şəkildə sarsıntı yaradacaq müdaxilələr oldu. Yəni fərqli görüntülərlə bu tip siyasi müdaxilələr deyim də, yəni siyasi abonentlərə yönəlik ya da jurnalistlərə yönəlik. Bunlar əlbəttə ki bəlli bir sferada çox ciddi şəkildə qınanır. Yəni ciddi şəkildə cəmiyyətin bəlli kəsimində sağduyu olan və ümumiyyətlə hüquqi bir dəyəri qəbul edib, şəxsi həyatın toxunulmazlığı dəyərini qəbul edib bir formada onu ümumiyyətlə heç bir detallarının ictimai müzakirə çıxarılmasının doğru olmadığını qəbul edən çevrələr üçün bu qırmızı xəttdir. Yəni heç bir halda bunun detalları müzakirə oluna bilməz. Müdaxilə olmamalıdır. Azərbaycanda 20 il bundan qabaq 7 milyon insan vardı. Bugün 10 milyondur. Niyə? Təbii ki, biyoloji olaraq cütləşiblər 3 milyon artıb. Yəni bunu bir formada hərkəsin gözünün önünə qaldırmanın bu bilinən bir şeydir də, insanlar iki insan bir-birini sevə bilər, ailə qura bilər, bir arada yaşaya bilər, intim münasibətləri ola bilər. Bunu hansısa ailədə və yaxud da hansısa insan həyatında yoxdursa, münfərid olar. Bu bütün cəmiyyətdə yoxdur anlamına gəlmir. Amma bunu bütün hər kəsin önündə sərgiləmək və bunu bilavasitə bir vasitə kimi başqasını susturma, başqasına yön vermə, şəkil vermə kimi şantaj vasitəsi kimi istifadə etmək, bu artıq toplumda hiddət yaradır əslində. Mən bayaq nə dedim? İstənilən insan özündə bir təhlükə hiss eləyir. Acaba sabah mən otel otağına gedəndə mənim otağıma da bu kamera quraşdırılarmı? Mənim də hamama girdiyim zaman, yuyunduğum zaman çılpaq şəkilim çıxarmı ortaya? Çünki insanlar hamama paltarla yuyunmayacaq. Yəni hər kəs bu təbii bir şeydir də, yuyunmalıdır. Deməli soyunmalıdır. Və hər an mənim soyunulmuş vəziyyətdə bir şəkilim mi çıxar, kamera görüntüm mü çıxar, təhlükəsizlə yaşamaq toplumu hara apara bilər? Toplumda hansı inam yarada bilər? Ona görə mən düşünürəm ki, bunun əxlaqı aşılama ilə bağlı heç bir narahatçılığı yoxdur, tam tərsi. Bu biraz daha bəlli bir güc üçün, biz özümüz çəkək yayaq, hökumət bizdən əl çəksin düşüncəsi daha tirajlanır. Mən neçə dəfə qarşıma çıxıb deyir ki, hə, bizimki yayılmamış, biz özümüz yayaq, beləliklə sığorta olur. Bu artıq biraz bəli, başqa şeyi yarada bilər. Məsələn, dünənə qədər tabu olan mövzular bugün rahat şəkildə olub-olub, yaxşı eləyib və bu tip müzakirə. Biri var ki, o toplumun mühafizəkarlığına müəyyən mənada məncə bir dəyərlə prosesi olacaqdır. Amma təbii ki, Şahin bəyin bir misal sizə gətirim, baxın. Mən yekunlaşdırım, o da çox önəmlidir. Bəli, 18 yaşından yuxarı insanların hər birinin özünün öz həyatı var. Öz hüquqi sorumluluğu var, öz siyasi sorumluluğu var və biri-biri qarşısında heç bir bağ yoxdur. Və bu bağ olmadığı halda hər bir insanı sırf filankəsin soyadını daşıyır deyə ya da filankəsin ailəsindən çıxıbdır deyə ailəni hədəf almaq, o şəxsi hədəf almaq konkret olaraq məqsəd ortaya qoyur. Məqsəd nədir? Deməli, oymuş, bu deyilmiş. Yəni, bu da çox net şəkildə gətirir işin içindəki siyasi qəsd. Bir də məsələ Xədicə İsmailin misalına götürsək, yəni iddia etmək mümkün deyil ki, həmin o video ilə o xanım ya ictimai nüfuzunu itirdi və yaxud ictimai sahədən çəkildi, heç birisi baş vermədi. Yəni onsuz da bir müddət keçəndən sonra o heç bir nəticə vermir. Və eyni şəkildə böyük ehtimalla da bu Cəmil Həsənli barəsində baş verəcək. Yəni onun dəstəkləyən insanlar hər halda onu dəstəkləməyə düşünürəm davam edəcək. Məncə hələ daha da çox. Yeni Azərbaycan partiyasından da çıxıb o tərəfə keçənlər oldu. Hadisənin üzəyini. Nəticə verməyəcəyini düşünürəm. Amma arada, bax, o mənim qeyd etdiyim əxlaq eroziyası baş verir.
Yani artık o artık belli, o toxunulmaz şeylere toxunulduğun zaman tabii ki. Sonra geri qaytara bilmez. Yani biz hamımız kabul edirik ki her bir insan intim hayatı var, ama hamı bunu gizletmelidir. Bunlar elə şeye getirip çadır ki bunlar içtimaileşe. Yani bu bak bu əxlaqı o şekilde orada zedeleyecek. Yani bunların içtimaileşmesinde belki problem yoktu, ama aslında bunlar içtimaileştirilmemelidir. Biz hemşire böyle yaşamışıq, yani bu bizim milli mentalitetimiz hemşire. Yani tek bizim milli mentalitetimiz, dünyanın her yerinde insanların intim hayatına hiç kimse karışmıyor. Yani bu dört divar arasında ya da ne bileyim bağlı kapı arkasında insanın yaşayacağı hayatta. Bunun içtimai tarafı maraqlı da değil. Neden? Çünkü herkesin bir hayatı vardı. Yani bu öyle bir şeydi ki, indi biz şuurlu məxluquq. Biz hansısa sürü olsaydık, orada elə herkes sürünün içine, yani heyvanlarda olduğu kimi cütləşərdi. İnsanı insan yapan onun şuurudur, onun o namerhemlerini ya da ne bileyim gizlilerini, intimini koruma duygusudur. Ve bu duygu toplumsal olarak olduğu zaman da belli bir milli menevi değerleri formalaştırır. Ve o değerleri aşındırmaya yönelik bu tip hemleler ümumiyyətlə toplumun özüne, toplumun menevi değerine ve geleceğine yönelik ciddi şekilde de çatlar yaradır. Sözünüz yoksa ben verilişi tamamlamak istedim. Teşekkür ederek Rəsgər bəy studiyamıza geldiniz. Düşündük ki, aslında bu meselen belki danışmak düzgün değil. Ümumiyyətlə ictimailəşdirilməyəcək məsələdir, ama problem elə bir şəkilə gəlib çıxıb ki, artıq bunları danışmağa məcbur olur. Cinayet ve ortada cinayet faktı var ve bu cinayete münasibet meselesi var. Ona göre biz bunun bu aspekti çok önemlidir ki, bu müzakirə olunsun ki, bir cinayet baş verir, ona herkes təcili araşdırır, nəticə eləyir, digəri baş verəndə herkes susur. Deməli, diskriminatif yanaşma var vətəndaşlara. Yani her halde de icazə verseniz öz sizin adınızdan da qeyd edim ki, biz kimin tərəfindən olursa olsun, kime karşı olursa elbette, olsun, elbette. Fərqi yoxdur, bu insan müxalifəti mi təmsil edir, hakimiyyəti mi təmsil edir, hiç fərqi yoxdur. Bir insanın şəxsi və intim həyatına müdaxiləni və ictimailəşməsini çox köbut bir cinayet sayırıq və onu pisləyirik. Dəyərli izləyicilərimiz, bugün sizinlə bu məsələni danışmağa çalışdıq. Çalışın, bu cür manipulativ təsirlərə məruz qalmayın. Hər kəsin şəxsi həyatı var və günahkar olan o şəxsi həyatı yaşayan deyil, o şəxsi həyatı ictimailəşdirəndir. Özünüzdən müğayət olun. Gəlin həftə görüşmək üzrə. Sağ olun. Sağ olun.